Salam uşaqlar. Kimya din 7-ci sinif kitabçanının 1-ci mövzusunun D variantını izah edirəm. Nöqtələrin yerinə müvafiq ədədləri yazın. Burada qram verilib. Bu qramı oksigenin moluna, SO2-nin molekuluna və O2-nin litrinə çevirmək lazımdır. Burada həm düsturdan istifadə eləyə bilər, həm də tənasübdən. Gəlin sadəcə tənasübdən istifadə edəyək. Əgər düsturdan Kiməs istifadə etmək istəyirsə, komment bölməsinə yazsın. Mən orada düsturları yazaram. Yəni belə tənasüblə keçsək daha rahat olacaq. Bizdən nə istəyir? 64 qram oksigen neçə moldur? Yazırıq 64 qram oksigen x mol və biz bilirik ki, oksigen 32 qramdır. Yəni 32 qram oksigen 1 mol. X da bərabərdir 64/32 = 2 mol. Keçdik 2. 64 qram SO2 neçə molekuldur? SO2-nin 32 üstə gəlinsin 2 vur 16. Bu da bərabərdir 64. Biz bilirik ki, istənilən qazın M-i, yəni 64 qram SO2 6 tam 10^2 vurumsun 10^23-dür. Hələ bizdən 64 qramı istəyir, cavab olacaq 6 tam 10^2 vurumsun 10^23. 64 qram oksigen neçə litrdir? 32 qramdır MR-i oksigenin və biz bilirik ki, istənilən qazın MR-i 22.4-ə bərabərdir. Yəni 32 qram oksigen 22.4 litrdir. 64 qram oksigen bəs nə qədərdir? x. x = 64 * 22.4 litr / 32. Yəni 44.8 litr. 2-ci suala baxaq. SO2-də kükürt və oksigenin kütlə faizinin düzgün qeyd edildiyi diaqramı müəyyən edin. Əvvəlcə kükürdün və oksigenin kütlə payını tapaq. Ameqa kükürt bərabərdir 32 böl 32 üstə gəlinsin 2*16 * 100%. Yəni 32 böl 64 * 100% bərabərdir 50%. Biz 100% kütləmizdən 50% çıxsaq qalacaq 50% oksigenin payı. Yəni 50-50 olacaq. 50 oksigen, 50 də kükürd. 50%, faiz, 50%. 3-cü suala keçək. Hansı maddələr müsbət 12 dərəcədən Müsbət 40 dərəcəyə qədər qızdırıldıqda aqriqat halını dəyişmir. Əvvəlcə x, y və z-nin ayrı-ayrılıqda hansı temperaturlar arasında bərk, hansı temperaturlar arasında maye, hansı temperaturlar arasında isə qaz olduğuna baxaq. Birinci x-a baxaq. X 30 dərəcə sərhətdir. Müsbət 30-dan aşağı, bərk halda, müsbət 30 ilə müsbət 140 arasında, maye halda, müsbət 140-dan yuxarı isə, qaz halında olacaq. X maddəsi. Və müsbət 12 hansı aralığa düşür? Müsbət 30-dan aşağı. Yəni bərk ala. Müsbət 40 isə müsbət 30-dan yuxarı, yəni mayi hala düşür. Onda belə çıxır ki, X maddəsi mayi haldan bərk ala, aqreqal hal dəyişib. Keçdik Y-yə. Y-nin də sərhədlərini yazaq. Müsbət 5-dən aşağı bərk, müsbət 5, müsbət 270 mayi, müsbət 270-dan yuxarı qaz halındadır. Baxaq, müsbət 12 hara düşür? Müsbət 5-dən yuxarı Müsbət 40 da müsbət 5-dən yuxarı 270-dən Aşağı, yəni ikisinin aralığında maye hala düşür. İki temperaturda maye hala düşdüyünə görə, y-nin aqreqatalı dəyişməyəcək. Maye. Keçdik Z-də. Z-nin də, -də sərhədlərini yazaq və hansı temperaturlar maye, qaz və bərk olduğuna baxaq. -10-dan aşağı bərk, Mənfi -10 ilə +75 arası maye, +75-dən yuxarı isə qazdır. İndi +12 Mənfi -10 ilə +71 arasına düşür. Müsbət 40 da həmçini müsbət 75-dən aşağı, mənfi ondan yuxarı düşür. Yəni iki temperaturda maye haldadır. Cavab olacaq y və z. 4-ə baxaq. Şəkildə göstərilən qazların kütləsini müəyyən edin. 22.4 litr elə MR deməkdir. Yəni

İzotopların müəyyən edin. İzotopların tərifini deyək. Sıra nömrələri eyni, protonların sayı eyni, amma atom kütlələri fərqli olan eyni elementin atomlarına deyilir. Deməli, bunlar ayrdır, bunlar isə neytrondur. İndi düsturdan istifadə eləyək, protonları tapaq. Hansı protonların sayı eynidirsə, deməli onlar izotop olacaq. A = proton + neytron, proton da bərabərdir A - neytron. 24 - 12 = 12. 39 - 20 = 19. 19 - 10 = 9. 40 - 21 = 19. Deməli, 19 və 19 protonların sayı eyni, y ilə t olacaq. Keçdik 6-cıya. Vəsit və mürəkkəb maddələri cədvəl üzrə ayırın. Eyni növ element atomlarından ibarət olan maddələrə bəsit maddələr Mis, hidrogen və O3, ozon. Müxtəlif növ element atomlarından ibarət olan maddələr isə mürəkkəb maddələr deyilir. Metan qazı, Fe2O3 və H2S. 7-ci suala baxaq. Euler Venn diaqramına uyğun bəndləri qeyd edin. Həm bir, həm iki valentli misdir, yalnız bir valentli kalium və natrium, sabit kovalentli isə maqnezium olacaq. 8-ə baxaq. Birləşmədə elementlərin kütlə payını verib və biz hər elementin özünün kütləsinə bölüb nisbətlərini tapacağıq. Yəni 40 böl 32, 60 böl 16. Hər tərəfin 10-a bölək. Yəni məxrəcləri 10-a vuraq ki, bu sıfırlar getsin. Qalır 4 bölünsün 32, 6 bölünsün 16. İndi isə ixtisar edə bilərik. 32 4-ə gedir, sürətdə 1 qalır, məxrəcdə 8 qalır. 16-nı 6 isə 2-yəxtar gedir. 3 və 8 qalır. İndi biz hər tərəfin sürətini 8-ə vura bilərik ki, məxrəzlər getsin, yoxa çıxsın. Qalır 1-in 3-ə, yəni SO3. 9-a baxaq. Şəkildə qarşığı ayırmaq üçün hansı üsuldən istifadə olunub? Əlbəttə ki, buxarlandırma üsulu. Cədvəli tamamlayın. N azot, silisium Si yazılır, maqnezium, maqnezium, xrom isə Cr yazılır. 11 Naməlum maddə parçalandıqda kalsium oksid və karbon qazı alınır. Bu maddə hansı elementlərdən təşkil olunmuşdur? Parçalanıbsa deməli eyni elementlərdən təşkil olunub, yəni kalsiumdan, karbondan və oksigendən. A variantı. 12. 2 mol karbon qazı və 1 mol O2-dən ibarət qarışığın orta molyar kütləsini hesablayın. Orta molekul kütlən düsturunu yazaq. M orta bərabərdir M1*n1 M1, + M2*n2 nu2 bölünsün nu1 + nu2. İndi isə yerinə qoyaq. M1-imiz nəcisdir? 44. Kir verin birinci emir. 44 vur nu1-imiz nəcisdir? 2 mol 2 üstə gəlsin. M2-imiz nəcisdir? 32. Nu2-imiz nəcisdir? 1. Bölünsün nu1 + nu2. Nu1 2, nu2 isə 1-dir. Yəni 2 üstə gəlsin 1 bərabərdir. 88 üstə gəlsin 32 böl 3. 120 böl 3 o da bərabərdir 40. C variantı. 13-ə baxaq. X və O valentlikləri verilib, əmələ gətirdiyik birləşmənin formulunu və biz bunları yan-bayan yazacağıq, üstünə valentliyi yazıb indeksləri təyin edəcəyik. XO. X 4 valentli, oksigen 2 valentli. 4 ilə 2 ixtisar gedir, 2 bura qalır, 1 burada qalır. X-in ikisi gəlir oksigenin indeksinə. Oksigenin indeksi isə 1 yazılmış. Olur XO2. 14-ə baxaq. 3 mol CH4 və 1 mol O2-dən ibarət qarışığın O2-nin kütlə payını hesablayın. Yəni bunları biz birinci kütləyə çevirəcəyik, sonra toplayacağıq və kütlə payını tapacağıq. Yəni 3 mol CH4 nə deməkdir? 3 vurulsun 16 deməkdir. O da eləyir 48. Bəs 1 mol O2 nə deməkdir? 1 vurulsun 32 deməkdir. Yəni 32 Ümumi qarışığımız 48 üstə gələnsin 32 bərabərdir 80 qram, yəni bizim ümumi kütləmiz 80 qramdır. Tənasüb qurub eləyə bilərik. 80 qramımız 100%dir. Bizdən nə istəyir? Oksigen. Oksigenimiz neçə idi? 32. 32 qramımız isə x. x bərabərdir 32 vur 100 böl 80 bərabərdir 40%. Belə də eləyə bilərik. Ameqa O2 bərabərdir oksigenin kütləsin bölürük ümumi kütliyə vururuq 100%ə 40%. 15-ə baxaq. XNO32 maddəsinin nisbi molekulyar kütləsi 164 qramdır. X-na məlum olsa da, biz burdan ümumi emli tapa bilərik. X üstəgəlinsin 2 vur 14 üstəgəlinsin 3 vur 16 bərabərdir 164. Bax, biz bu tənliyi edəcəyik. Bu isə artıq riyaziyata bağlanır və siz əgər tənlik yə bilmirsinizsə, gedin riyaziyatınızı gücləndirin. X üstəgəl 2 vur 62 bərabərdir 160. 4x³ = 124 = 164. x da bərabərdir 40. 16-cı suala baxaq. Maddəni verib C x H y, hidrogenin kütlə faйын veribsə biz buradan karbonun kütlə faйын 100-dən 10 çıxıb tapa bilərik. 90%. Deməli karbon 90%, hidrogenin kütlə faizi isə 10% və burada hərəsinin vazin kütləsinə bölüb nisbətləri tapacağıq. Yəni 90/12, 10/1 və hər tərəfin məxrəcin 10-a vuraq, sıfırları getsin. Qaldı 9/12, 1/1. bərabərdir və 9 ilə 12 3-ə ixtisar gedir. 3 4 1 və hər tərəfi 4-ə vuraq ki, məxrəc bizə mane olmasın. 3 1 də 4-ə vuranda 4. D3 H4. Baxaq nəyi istəyir? X3 H4. Yəni D variantı. 17-yə baxaq. Qazların sıxlığını müqayisə edin. Əgər qazın kütləsi çoxdusa, onun sıxlığı da çox olacaq. Əgər qazın kütləsi azdsa, onun sıxlığı da az olacaq. Birincinin kütləsi 30. E, belə açıq yazaq. 2 * 12 + 6 = 30. 32, yəni 2 * 16, bu da 12 + 2 * 16 = 44. Deməli, ən böyük 3-dür. Sıxlığı ən böyük olan 3-dür. Sonra 32-li, yəni ikincidir, sonra isə 1-cidir. Yəni 3-cü, 2-ci, 1-ci C variantı. 18-ə baxaq. 3 mol O2 neçə qramdır? 3 mol O2 x qram. 1 mol O2-də bildiyik ki, 32 qramdır. Çünki O2 emir bərabərdir 2 vur 16, o da eləyir 32. X bərabərdir 0.3 vur 32, yəni 9.6 qram. 19-a baxaq. 2 mol CH4-ün hansı ifadələri doğrudur? 32 qramdır. Baxaq görək, doğrandan da 32 qramdırmı? 2 vur CH4, yəni 2 vur 16. Çünki CH4 16 qramdır. Eləyir 32. Düzdür, 32 qramdır. 22.4 litrdir. Baxaq görəy, 2 mol molu asanlıqla litrə çevirə bilərik. 1 molumuz 22.4dırsə, 2 molumuz da olacaq 44.8, 2 * 22.4. Deməli bu səhv ifadədir. 3-cüyə baxaq. Tərkibində 24 qram karbon var. 1 molun tərkibində 12 qram karbon var. 2 molun tərkibində də x. x = 24. Deməli düzgün ifadədir. 1 tam mində 204 vurulsun 10 üstdə 24 molekuldur. Baxaq görək. 1 mol qaz alındı olan ümumiyyətlə bütün qazlar CH4 daxilində 6 tam 100-də 2 vurulsun 10 üstdə 23 molekuldur. 2 mol isə x. x bərabərdir 12 tam 100də 4 vurusunun 10 üstü 23 elə o da 1 tam mində 204 vurusunun 10 üstü 24 eləyir. Yəni 400dür. Tərkibində 2 mol hidrogen atomu var. Yazıram 2CH4. Nə deməkdir? 2*4. Yəni 8 hidrogen atomu var. Səhvdir. Cavab olacaq 1 3 4. 20-ci suala baxaq. Uyğunluğunu müəyyən edin. Dəyişkən valentli elementlər A, yəni feryum metal deyirsə C-ni götürməyəcək, çünki C qeyri-metaldır. Sabit valentli metal B variantı sink, floru götürməyəcək, çünki metal deyil, amma sabittir. Dəyişkən valentli qeyri-metal isə olacaq azot, C variantı. Onda 1A, 2B, 3C.